Hər kəsə salam qızlar, hər vaxtınız xeyir olsun. Necəsiz? Ümid edirəm ki, yaxşısınız. Şəkildə gördüyünüz bu bir yaşlı oğlum bu gün mənə demək olar ki, mini çaplı kalp krizi keçirtdirdi. Bunu sizlərlə paylaşmaq istəyirəm. Mən mətbəxdə iş görürdüm, Enes isə öz qardaşlarıyla oynayırdı. Yəni mən bunu belə zənn eləyirdim. Gördüm ki, nəsə səssizlikdir və açığı bu səssizlik məni narahat elədi. Gəldim, baxdım, gördüm nə? Enes stolu qoyub pəncərənin qarşısına çıxıb və kosmetikaların müəyyən hissələrini atıb aşağı. İnanın, o qədər şükür elədim ki, yaxşı ki, birinci mərtəbədə yaşayırıq. Yoxsa kosmetikalarım əlimə gəlməzdi. İndi həmin videoları sizlərlə paylaşıram. Bunlar kosmetikalarım. Ay Allah. Həqiqə görəndə benim xarab. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Kısa burada 10, 9, 10. Lan baba baba baba. Ay Allah, yapamadım orada. Ana bakım orada. Ana. Ben bunu neyiniyim bak. Ben bunu neyiniyim? Söyle mənə. Vaxt itirmədən aldım əlimə torbanı, getdim kosmetikaları yığıb gətirdim. Qınamayın məni, sonuçda hamısına pul verilib. Enes müəllimlə bir yerdə onun atıqlarını incələdik. Hansı ki ələ gəlmirdi, onlara atdım getdi. Yerdə qalanları isə yudum, təmizlədim. Qızlar, inanın kosmetikalarımdan nə pudra, nə ten, nə rumyana, nə highlighter qalmayıb. Eyelinerımı da yəni böyük oğlum məhv eləyib. Qalanların isə Enesin əl işləridir. Onları çəkmirəm, vaxtınızı çox aparmıram. Şoku atlatdım dərkən günorta namazının vaxtı idi. Enes yenə ağlayaraq yanıma gəldi ki, bəs pəncərəni aç, mən yenə kosmetikaları atım bayıra. Təbii ki, buna razı olmadım və başladı ağlamağa. Onu sakitləşdirmək üçün kameranı çox sevir. Kamera qarşısında olmağı çox sevir. Fləşı yandırdım, bunu başladım video çəkməyə ki, bəs sən məşğul ol, mən də namazımı qılım. Nəysə, namazımı qıldım, bir də döndüm ki, nə? Ay aman. Qalan son pomadalarımı da məhv eləyibdi. Çox sağ olsun. Şok üstünə yaşadım mənə. Enes, bu videonu böyüyəndə mütləq izləyəcəksən. İzlətdirəcəm sənə. Hamısını bir-bir geri istəyirəm. Bugün yaşadıklarımdan qısaca o fraqmentləri sizlərlə paylaşmaq istədim. İzlədiyiniz üçün təşəkkür edirəm. Sizlərdən kiçik bir ricam var. Kanala abunə olmağı, şərh bölməsində şərh yazmağı, videomu bəyənməyi unutmayın. Hələlik. Ay Allah. Ben de deyirəm bu ne sakitdi. Namaz kılırdım, namaz kılanda ay aman. Ay aman. Enes. Enes. Çok gülməlisən.